Bir müddət öncə avtomatla özünə qəsd edən şəxs Ramin Əliyevin qətli ilə bağlı bəzi məqamlar ortaya çıxır. Kanalımıza müraciət edən öləyən şəxsin atası bildirir ki, oğlunun ölümündə qaranlıq məqamlar çoxdur. O, əlavə edir ki, Ramin Əliyev öz qayınatası ilə birlikdə bina tikintisi ilə məşğul olub. Daha sonra aralarında baş verən problem nəticəsində Ramin qayınatası ilə birlikdə işləməkdan imtina edib və özünə başqa bir şirkət qurdu. Atanın dediyinə görə elə bütün hər şey bundan sonra baş verib. Belə ki, yoldaşı Samirə Əliyeva Ramin Əliyevdən şirkətin 100% səhmlərinin onun adına keçirilməsini istəyib. Əgər bunu etməsə, məhkəməyə boşanma haqqında müraciət edəcəyini bildirib. Mənə Prokuror orqanlarının və polis işlərinin verdiyi məlumata görə 15 noyabrda oğlu Məliyev Ramin özünə kəsdirib öldürmüşdür. Burada qaranlıq məqamlar çoxdur. Mənim oğlum bütün işlərin görüb qutarmışdı. 16-sında işə çıxacaqdı. Təzə yeri götürmüşdü. Ofisin hazırlamışdı, qəyndinə konfitinə qədər almışdı. Kompüterin hər şey hazırlamışdı. Niyə görə özünü öldürməli idi? Bu qaranlıq məqamdır. Burada qaranlıq məqama əlaqədar mən deyə bilərəm ki, inşaatçılar metro üstündə qayınatası Fərhad Ağayevlə hündür mərtəbəli bina tikmişdi. Bina sona çatandan sonra gəlirdən Raminin əlindən alıb 5 milyon Ay xoğlum Seydağa, Seydağa verir. Qalan hissəsini hamısın qızı Samirənin adına keçirdi. Mənə bir az narazılıq elədi. Dedi ata, mən adımda orada bir də nə kvartirə də yoxdur. Dedim yeybi yoxdur bala. Nə olar? Nəyə var? Sənim 3 sənə evladım var. Üçü evladım qalacaq da nə olacaq ki? Sakitləşdi, getdi Fərhatdan ayrılıb başqa yerdə yer götürdü. Sənədlər hazırladı. Hər şeyin hazırladı. Kişə başlaymaq ərəfəsində. Bular eşidəndə başladı Fərhad oğluma rəminə təəccüb göstərməyə. İşin, yeri əlindən almaq istəyirdi. Qızın öyrətdi, getdi, boşan mərzəsi verdi. Qızı dedi ki, ya 100% mənim adına keçirtd, ya boşanıram. Oğlu Perviz dedi ki, 49% ola bilməz, 50% mənəm. Bu da fikirləşdi, "A, qardaş, dedin zor, göz, xoş, 50% məəndir." O Perviz dedi. Bu da onlara dedi ki, "A, qardaş, bu yeri özüm almışam. 1 manat pul qoymamısınız. Özüb həll eləmişəm işimin hamısını. Oradan da pul verməmisiniz." Bir az düzəltmişəm, qalanında çatmayanı bir az da atamdan almışam. İşi həll eləmişəm. Siz məndən nə istəyirsiniz? İb yoxdur, yaxşı, qayna tamdır. Siz su qaynımsan 40% verim sizə. Atam da pulu qoyub. 20% atamın olsun, 40% də bizə qalsın. Bunlar razı olmadı. Yox, 50% bizə. Samirə dedi 100% mənim adına keçirməlisən. Belə münvallab bu şeylər getdi. Müvafişələr getdi. Axırda ölümündən bir həftə qabaq Fərhədin qudası Seyfulla Nəsimi polisinin maşını ilə oğlumu apartdırdı yanına. Orda nə söhbət olub? Məəddi çatdı, demək sifdə biraz hissəndi, sonra dedi razılaşdı ki, ato sürülməsə kişi kimi, atın da olsun. Eyib yoxdur sən deyən olsun, 40% onlar olsun, Pərviz olsun. Onun gezinəsidir. 20%, sən ol, 20% avtobus. Razılaşıblar, sürücü gəlib. Ancaq Fərhad yenə də razı olmayıb. Nə qızı, nə Fərhad qızı öyrənmişdi, ağsın bomba eləmişdi. Atom bomba. Razı olmayıblar. Sonra bu evdə olmurdu. Ofisin yanında bir də nə ev götürmüşdü balaca. Orda olurdu. Qardaşına da demişdi, şahlara demişdi ki, "Qardaş, məni istəyirlər, ehtiyatlı ol. Mə ilə qalır. O ora da yanında olurdu həmişə." 15-ində zəng edib Camirə qardaşına, şahlara ki, "Hardasan?" deyib evdi. Gəliblər ora. Amidlə maşınla. Şoförü Amidlə. Gəliblər. Orda giriblər içəri. İçərədə deyib ki, Əqrəbi örtmək istəyib ki, yoldaşı ilə danışsın bə, da, görün nə məsələdir. Deyib, "Yox, qapını açıq qoy." Qapını açıq nəyə qoysun, bir bu da məlum deyil. Qapını açıb qoyublar. İçərədə Samirənin öz deməyinə görə butulka sındırıb. Butulka kişiyə vurub, vurmayib, o da deyə bilmirik. Çünki bunu Amid bilir, Samirə bilir, ikisi olub içərədə. Sonra hissi ə Rəngəmin kaçı pləkənlə düşüb sürətlə gedib maşına tərəf. Maşının bağazına asıb bu demədən də eşidənlər, deyilənlərə görə atəş açdırılıb. Və oğlum yıxılıb. Bundan sonra polis orada xəbər veriblər ki, Ramin özün vurdu. Necə vurdu, heç kəs demir. Yezinə Mirfəət də qaçaqaça maşınla sürətlə gəlib gəlib görüb ki, üzün vurub, yıxılıb qanının içindədir. Ölüb. Yanında ancaq Seydağa e, 2 polislə. Başqa heç kim yoxdur. Bu demədən də polislər yığılıb və bu qalıbları müəssirə. Mənim yoldaşım bacıları gəlib, töklüblər heç kəsin qardaşı, töklüblər heç kəsini buraxmayıblar. İntihardır, intihardır. Bu demədən də polislərin əlindən Seydağa gəl Samirəni alıblar. Samirə çağırılmış ki, intihardır, intihardır. Uşaqları aparıb çalıblar, orada böyürdə mağaza var. Mağazada gizləyiblər bunu. Amid oradan telefonla zəng edib çıxır-çığırıb eşidiblər hamı. Çığırıb ki, "Mənim niyə tək atıb qaşdıs hamınız burada?" Nəyisə polislərdən Fərhadın sözü ilə polislərdən maşını açarının aldılar. Polis maşının içərisində olan təzə yerin qurduğu, işin qurduğu, qoşduğu yerin Sənədlərin peçatı, Raminin özünün borc kitabı vardı, onu götürüblər. Sura necə olun maşın, hiç maraqlı deyir, hardadır bilinmir. Sura 2 gün 3 səhrəsi günü eşitdi ki, Pərviz zəngilib bu borc yərlərində, borclarında Raminin borcunu yığır. Bu da insaniyyətə sığışan bir şey deyir. Nə isə bunların hamısı cəhənnəm olsun. Mal, dövlət, mülk. Mənim elə bir oğlum gəlib ki, heç kəsə pisliyi dəyməyib. Hamı eşidən, onu tanıyanlar hamı yanır. Elə bir oğul insanlara mehriban, hamıya kömək edən insan olub. Necə özünü öldürür? Həmişə gülər də, "Ey bu kişi dəəri özün gülləliyən, bu intihar edən nə intihar eləməliydi? Özü həll eləsin işin." Nəyə görə? Orda Dəilənlərə görə ağ maşın olub 4-cü adam olub orada. Bunu qətləyə yetiriblər. Samirə hamsın Samirə ilə Aməd bilir. Samirə gedib suradan ofisə dadı kassasını götürüb. Özə kağız alıblar ki, izahat verə bilməz Samirə koronavirusu. Yaxşı koronavirus gedib ofisə netər kasaya götürürlər. Bular Aməd istidəyənlərə i̇şte, görə Amid olub, Pərviz olub, Samir olub. Hələ Samirədən izahat alınmıb. İş nətər aparılır, hələ bilinmir. Analiz, analiz məsələsi yenə də qaranlıq qalır. Bilinmir, nədir? Dillər ilə intihardı. Nətər intihardı? Orda baxıblar hamısı. İntihar ola bilməz orada. O, o tvəylə o intihar edə bilməzdi. Hamsi intihar eləyəcəklər hissə. Necə olacaq bilmirəm. Belənnə deyirlər, danışırlar orda qətli hadisəsi olub. Həm qorxusundan bir mərağını çəkmir. Meyd u olmaz. Demə, bu belə-belə işlər əmələ gəlir. Mən buna görə də bir ata kimi, bir ata olaraq, ata kimi ata fəryadı ilə cənab prezidentdən haş edirəm. Təxsirkarı tutub məsuliyyət cəlb olunmasında birbaşa nəzarətə götürsün. Mənim ata arzum budur. Öz düşmənimi tapım. Öz bilim mənim oğlumu kim və necə öldürdü və yaxdakı necə öldürdülər?